Ada Universitetində isə xalq artisti Ramiz Quliyevin Oxu Tar adlı konserti baş tutub, məqsəd tarı əcnəbi tələbələrə sevdirmək, onlara bu musiqi aləti haqqında geniş məlumat verməkdir. Ramiz Quliyev UNESCO-nun qeyri-maddi mədəni irsinə daxil edilən tarın tarixi və keçdiyi inkişaf yolundan danışıb. Bildirilib ki, artıq bu musiqi alətinin sirlərinə yiyələnmək üçün dünyanın müxtəlif ölkələrindən olan vətəndaşlar müraciət edir. Sonra həm yerli, həm də əcnəbi musiqiçilərin ifasında Azərbaycan və əcnəbi klassiklərin əsərləri səsləndirilir. Mən də ilk dəfə tar musiqi alətinə həvəs internetdə muğam konsertinə baxarkən yarandı. Daha sonra Azərbaycana təsir almağa gələndə Azərbaycan dili ilə yanaşı tar dəstlərinə qatıldım. Bugün tarda ilk çıxışımdır. Gələcəkdə öz ölkəmdə də tar musiqi alətində konsert vermək arzusundayım.